çox hörmətli cənab səfir, Rumıniyanın Azərbaycandakı çox dəyərli səfiri, Azərbaycanın çox yaxın dostu, bizim hamımızın çox hörmət etdiyimiz bir dostumuz, onu rayonumuzda, Tovuzda görməkdən çox şadıq, çox məmunuq və çox təşəkkür edirik ki, Tovuzumuza da gəlib və Tovuzla yeni şəkildə tanış olacaq. Və məqsəd də həm burada insanlarımıza Rumıniyanı daha çox anlatmaq, istəyir icra hakimiyyəti başçımızla, müxtəlif qurumlar və quruluşlarla geniş müzakirələr aparmaq və Tovuzla Rumıniya bölgələri arasında əməkdaşlığı necə genişləndirə bilərik, necə artıra bilərik, hansı imkanlar var ki, o imkanlardan yararlanıb Tovuzla Rumıniya bölgələri arasında bu əlaqələri artıraq. Çünki Azərbaycanla Rumıniya arasında, dost Rumıniya arasında yüksək səviyyədə əməkdaşlıq var. Bizim müstəqilliyimizi qazandığımız, təkrar qazandığımız, təkrar bərpa etdiyimiz illərdə Azərbaycanın müstəqilliyini ilk tanıyan ölkələrdən biridir Rumıniya. Və bizim hər zaman istər milli liderimiz Heydər Əliyevin dövründə, istəyir cənab prezidentin rəhbərliyi altında Rumıniya ilə çox gözəl münasibətlərimiz var. Yəni, Azərbaycanla Rumıniya arasında siyasi münasibətlər çox yüksək səviyyədədir. Beynəlxalq təşkilatlarda əməkdaşlığımız yüksək səviyyədədir. Rumıniya Azərbaycanın ərazi bütövlüyünü tanımış, tanıyan ölkələrdəndir və hər zaman Azərbaycanın ədalətli mövqeyini də dəstəkləyən bir ölkədir. Rumıniya ilə iqtisadi sahədə, Rumıniya ilə mədəni sahədə, sosial sahədə, kənd təsərrüfatı sahəsində bütün sahələrdə əməkdaşlığın genişləndirilməsi istiqamətində işlər gedir. İstəyir Azərbaycan sərmayəsinin Rumıniyada daha çox artması, Azərbaycana Rumıniyadan daha çox iş adamlarının, sərmayəçilərin dəvət olunması, iqtisadi əlaqələr bu xüsusi təbii ki, önəm verilən sahələrdən biridir. Eyni zamanda biz hər zaman cənab səfirlə də bunu danışırıq ki, turizm sahəsində də əlaqələrimizin daha da genişləndirilməsi imkanları var və cənab səfir də həm Azərbaycan, həm də Rumıniya bu məsələyə də, yəni rəsmiləri çox diqqətlə yanaşır. İnşallah ki, Azərbaycanla Rumıniya arasında birbaşa təyyarə reysinin açılması məsələsi müzakirə olunur. Yaxın zamanlarda reallaşar, bu çox özünün müsbət təsirini göstərər. Amma eyni zamanda həm Azərbaycanın böyük turizm imkanları var ki, Rumıniyadan dostlarımızın gəlməsi üçün, həm də Rumıniyanın gözəl turizm imkanları var ki, Azərbaycandan insanlarımızın getməsi üçün. Çünki turizm sadəcə biznes deyil. Turizm həm də xalqların bir-birini tanımasıdır, daha yaxından tanımasıdır, daha böyük əməkdaşlıq imkanlarının, perspektivlərinin açılmasıdır. Mədəniyyətlər arası diyaloqa özünün müsbət töhfəsini verən çox önəmlidir bir imkanlardır turizm imkanları. Ona görə də Rumıniya ilə hər sahədə əməkdaşlığımız daha da artır. Cənab səfirlə bir neçə dəfə görüşdüyümüz zaman cənab səfirlə Tovuz haqqında geniş məlumatlar verildi. Çünki mən bu rayonda doğulmuşam, bu rayonun bir parçasıyam. Bugün də millət vəkili olaraq əziz Tovuzumuzu təmsil edirik. Və Tovuzla da bağlı hər dəfə məlumat verərək cənab səfirə nə edə bilərik? Sizin dəstəyinizlə də birlikdə Tovuzla Rumıniya bölgələri arasında nə imkanları dəyərləndirə bilərik? Bəlkə əməkdaşlığın genişləndirilməsi imkanları ola bilər. Mən çox təşəkkür edirəm ki, o da buna hər zaman çox müsbət şəkildə yanaşdı və böyük məmnuniyyətlə dedi, mən Tovuza gələrəm. Biz dedik ki, həm icra hakimiyyətiniz, bütün qurumlarımızla bir görüş olsun və cənab səfir Tovuzla da yaxından tanış olmuş olsun ki, bu imkanları daha da çox yerində görmək. Mən özəlliklə qardaş şəhərlər məsələsinə xüsusi önəm verirdim və cənab səfirə də söyləmişdim ki, Tovuzun Rumıniyada bir qardaş şəhərinin, qardaşlaşmış bir şəhərin olarsa, bu əməkdaşlığa özünün daha da müsbət töhfəsini verə bilər. Mən çox təşəkkür edirəm ki, bugün səhər elə biz
söhbətdə cənab səfir gördüm ki, çox artıq tam belə deyək, gözəl şəkildə təkliflərlə də gəlib ki, Ruminiyanın çox gözəl bir bölgəsini seçilib və o bölgə haqqında geniş məlumatları da təqdim elədi ki, tam Tovuza qardaş olması üçün uyğun, bütün imkanları ilə uyğun bir Ruminiyanın qədim bölgəsidir. Onun qardaşlaşması məsələsinə indi özü daha da geniş məlumat verəcək, baxıla bilər. İnşallah ki, cənab səfirin bu səfərin icra hakimiyyətimizin başçısı ilə, Tovuzla ziyalıları ilə görüş, bu söhbətlər, müzakirələr, daha yaxından tanışlıq bunun üçün ən önəmli addım olacaq və cənab səfirin bu səfərindən sonra artıq bu iş sürətlə başlayacaq. Tovuzun Ruminiya bölgələrindən ki, o bölgənin inşallah adını yəqin cənab səfirin də özü açıqlayacaq çıxışında biz onun qardaşlaşmasını həyata keçirəcəyik. Bu Azərbaycanla bərabər rayonumuzun da o bölgə üzərindən daha çox tanıtımı, tanıtımla da bərabər əməkdaşlıq. Çünki o bölgədə Tovuz kimi şərabçılıq, üzümçülük, kənd təsərrüfatı, bu sahələr üzərində yoğun olan, bu sahələrə xüsusi çəkisi olan bir bölgədir və əməkdaşlıq imkanlarımız daha da genişdir. Ona görə mən düşünürəm ki, həm bu qardaşlaşmış bölgələr məsələsi cənab səfirin səfərində öz əksini tapmaqla bərabər eyni zamanda burada geniş məlumatlar da veriləcək. Daha hansı sahələr ola bilər? Məsələn, Ruminiya ilə bərabər hansı iqtisadi sahələr ola bilər? O sahələrdə birgə əməkdaşlıq mümkün ola bilər. Bundan başqa mədəni humanitar sahələrdə nə əməkdaşlığımız ola bilər? Turizm, bütün sahələrə bir imkanlar baxılacaq ki, gələcəyə nə imkanlar ola bilər ki, bu əməkdaşlığımızı daha da genişləndirək. Bu da rayonumuz üçün çox önəmlidir. Mən hər zaman buna xüsusi diqqət edirəm. Rayonumuz buna xüsusi hamımız diqqət eləməliyik ki, nə qədər bizim qardaşlaşmış şəhərlərimiz, bələdiyyələrimiz olsa, bu bizə Tovuzun əməkdaşlığını, Tovuzun inkişafına daha çox müsbət təsir göstərən bir amil olacaq. Ona görə cənab səfirə təkrar xoş gəldiniz deyirəm və inanıram ki, Tovuzumuzun gözəlliyinə zövq almaqla bərabər buradakı müzakirələr yerində bir çox yerləri, sahələri görəcək. Yəni, iqtisadi sahədə bəzi yerləri cənab səfir görəcək. Ön cəbhəmizi cənab səfir gedəcək, görəcək. Çünki Tovuz ön cəbhə bir bölgəmizdir. Milli qəhrəmanımız Naib Yusifovun ailəsində bir çay da bərabər içəcək. Şərab evini, şərabçılıqla tanış olacaq, şərab evimizi ziyarət edəcək. Qovlar şəhərimizi ziyarət edəcək cənab səfir. Qovlar şəhərində də gənclər mərkəzimizdə, gənclər evində gənclərlə görüşəcək, istedadlı gənclərimizlə. Nə ola bilər, bəlkə gənclərimiz arasında əməkdaşlıq sahəsində də bir o mövzuları da danışacaq. Çünki gənclər arasında əməkdaşlıq çox önəmli bir məsələdir. Ona görə mən hesab edirəm, bu səfər çox uğurlu olacaq həm Tovuz üçün, Azərbaycan üçün, həm də dost, qardaş Ruminiya üçün. Mən qısa da Ruminiya haqqında məlumat vermək istəyirəm. Mən özüm parlamentdə Azərbaycan-Ruminiya parlamentlər arası dostluq qrupunun üzvüyəm və Ruminiya çox sevdiyim ölkələrdən biridir. Önündə gələn ölkələrdən biridir. Özüm dəfələrlə Ruminiyada olmuşam, Ruminiyanın müxtəlif bölgələrində olmuşam. Sözün həqiqi mənasında Azərbaycana bir dostluğu görmüşəm, Azərbaycana müsbət münasibəti görmüşəm. Azərbaycana qarşı hər zaman ancaq müsbət meyilləri, o sevgi, sayğı, biz bunu görmüşük. Bu çox önəmli bir haldır və Ruminiya görülməsi gərəkən ölkələrdən biridir. Mən hər zaman bunu söyləyirəm. Bir kitab hazırlayırıq. Mənim gözümlə Ruminiyanı təqdim edən bir kitab olacaq ki, mən Ruminiyanı necə görürəm? Ruminiya-Azərbaycan əlaqələrini ki, mən milli liderimiz Heydər Əliyevlə bərabər onu müşahidə edən jurnalistlərdən biri olmuşam, o görüşlərin çoxunda olmuşam, iştirak eləmişəm. Ruminiya liderləri ilə müsahibələrim olub, görüşlərim olub.
Ona görə bunu bir kitab halında ki, bizim gənc nəsillərimizə Ruminiyanı daha da yaxşı anladacaq və bu bizim iki dost ölkənin münasibətlərinə də töhfə olacaq, bir kitab olacaq. İnşallah ki, onu da düşünürük ki, yaxın zamanlarda işlər yavaş-yavaş bitir. Oxuyucuların da Tovuzda da, Azərbaycanımızın da hər yerində oxuyucuların, gənclərimizin biz bunu ixtiyarına verəcəyik. Amma yenə vurğulayıram, Rumıniya sözün həqiqi mənasında gözəl bir ölkə olmaqla bərabər Azərbaycanın ən yaxın dost ölkələrindən biridir. Hər zaman biz o dostluqda, o əməkdaşlığın ölkəmiz üçün də, Rumıniya üçün də faydalı nəticələrini hər zaman görmüşük. O yüzdən də bundan sonra da bu əməkdaşlığı genişləndirmək üçün hamımız daha da çox çalışmalıyıq. Mən cənab Zəhrə söyləmək istəyirəm ki, burada bizim rayon icra hakimiyyətimizin başçısının müavini buradadır. Dünən cənab Səfir axşam artıq icra başçımızla görüşüb, yenə bir rəsmi görüş olacaq. Bugün bütün gün bu müzakirələri biz aparacağıq və cənab Səfir burada Tovuzun çox dəyərli ziyalıları buradadır. Müxtəlif sahələrdən çox dəyərli ziyalılarımız buradadır. Bizim mətbuat və medianın vuran qolları buradadır. Bütün sağ olsunlar, mərkəzi televiziyalarımızın hamısının təmsilçiləri buradadır. Əslində, bu da Ruminiyaya olan münasibəti göstərir ki, onlar hamısı sizin bu səfərinizi izləməyə, bu görüşlərdə iştirak etməyə gəliblər. İnşallah, nə sualları olsa, sizin suallarınıza da cənab sədir böyük məmnuniyyətlə cavablandıracaq. Amma ondan öncə istəyirik ki, cənab sədir məqsəd ondan ibarət edir ki, Ruminiya haqqında, Azərbaycan-Ruminiya münasibətləri haqqında öz fikir və düşüncələrini ziyalılarımızla bölüşdür. Onun bölüşdüyü fikirləri də sizin hər biriniz bir qurumu təmsil edirsiniz, Tovuzun bir bölgəsini təmsil edirsiniz. Siz də o fikir və düşüncələri daha geniş şəkildə insanlarınızda duyurmaqda mən inanıram ki, fəal olacaqsınız. Ona görə çox sağ olun gəldiyiniz üçün. İnşallah ki, Azərbaycan-Ruminiya münasibətlərinə gözəl bir töhfə olacaq, bir səfər olacaq. Bir alqışlayaq cənab səfərimizi. Sabahınız xeyir. I'm very glad to be here in Tovuz today. Bugün Tovuz'da olmaktan çok şadım. This is the deputy head of the executive committee. This is Başarva, member of the Meclis. I would like to thank you very much for the invitation to address me to visit Tovuz rayonu. Hürmetli milletvekili Gelire Hanım Paşayeva ve İçin Hakimiyyatı Başkasının muavini hanımımız bizi burada yani gelmek için, sefer etmek için davetinizden yani çok teşekkür ederim. My purpose here today is to learn more about the development prospects of the district of Tovuz, about the socio-economic priorities, and also to identify possible opportunities for cooperation between Tovuz and the partners in Romania. Mənim bura gəlməyəm əsas məqsədi burada baş verən gedişatlar, yəni inkişaf prospekti, yəni gedişatların inkişafını təyin etmək, burada sosial-iqtisadi inkişafları görmək və mümkün imkanları araşdırıb tapmaq, hansı ki, bu da həmçinin Ruminiyadan müəyyən bir bölgə üçün uyğun ola bilər. And I'm very honored to meet with you leading personalities from all walks of life in Tovuz before the official meetings that I will have today. Bugünkü rəsmi görüşümdən əvvəl burada bu region üçün əsas rol oynayan əsas sahələrin nümayəndələri ilə bugün görüşməkdən şadam yenədə. It is my first visit to Tovuz and from what I have seen, the very few things that I've seen today, I'm very impressed by the rich traditions and rich history of the city. Bu mənim Tovuz'a ilk səfərimdir. Yəni ilk təəssüratım ondan ibarətdir ki, mən buradakı çox zənginliklə həm təbiətini, həm tarixinin zənginliyini gördüm. Mrs. Başayeva was mentioning about the friendship that is
has grown and is established within our countries. Kəlmə xanım artıq qeyd elədi ölkələrimiz arasındakı dostluq münasibətlərinin yüksək səviyyədə olduğu barədə. And it's a friendship that exists not only at political level, but also it's a feeling that I feel that I sense myself in every meeting that I have with officials or with ordinary citizens in Azerbaijan. Bu münasibətlər tək siyasi səviyyədə deyil, amma bizim görüşlərimiz ərzində bütün görüşlərimizin səviyyəsində, yəni yüksək səviyyədədir. And Mrs. Pashaeva was also mentioning several landmarks of our political dialogue. Kəndirə xanım həmçinin siyasi dialogların bir çox əsas məqamlarına toxundu. And I would also like to mention that Romania was the second country that recognized the independence of Azerbaijan in 1991. Mən özüm də bir daha qeyd edirəm ki, Rumıniya Azərbaycanın müstəqilliyini tanıyan ikinci dövlət olmuşdu 1991-ci ildə. Turkey was the first country, Romania shortly followed with recognition of independence. Birinci Türkiyə dövləti qəbul edib tanımışdır müstəqilliyini, daha sonra kısa vaxt keçdikdən sonra da Rumıniya tanımışdır. The political contacts at high level have started shortly after and have a long history. Siyasi əlaqələr demək olar ki, həmin münasibətlər tanımadan kısa vaxt sonra başladı və çox yaxşı inkişafa doğru getdi. I would mention that the first contact between our presidents was in 1995 when Heydar Aliyev visited Bucharest. İlk əlaqəmiz, siyasi əlaqəmiz 1995-ci ildə Heydar Aliyevin Rumıniyaya səfəri ilə olmuşdu. Also something that I feel is important, Romania was the first country in the European Union to establish a strategic partnership with Azerbaijan in 2009. Mən onu da qeyd etməliyəm ki, Rumıniya ölkəsi Avropa İttifaqı içərisində ölkələrdən birincisi idi ki, 2009-cu ildə artıq Azərbaycanın strateji tərəfdaşlığa qədəm qoymuşdu. And we have now, as a result of all this joint efforts, we have now an excellent relationship at all levels, political, between the parliaments, between state institutions, between business people, and between individuals, people to people. Bu birgə səylərimiz nəticəsində bir çox münasibətlərə əsasını qoymuşuq. Bunlar həm siyasət, həm parlamentlər arası, həm dövlət müəssisələri arası, eləcə də insana münasibətlərdə bunlar. Only last March, in mid-March, we had a visit of the friendship group with Azerbaijan in the parliament of Romania. Keçən Mart ayında, yəni dostluq, Rumıniya dostluq arası görüşlər olmuşdur. And we are now working for a return visit of a delegation of the Milli Majlis to Romania or the friendship group in the Milli Majlis. Bu dostluq qrupu çərçivəsində biz də artıq cavab olaraq biz öz görüşümüzü təyin edib həyata keçirmək istəyirik. Also at the economic level our relationship is growing. Həmçinin iqtisadi sahədə də bizim münasibətlərimiz böyüyür. Last year, the bilateral trade between our countries was almost $400 million. Keçən il, yəni bizim iki tərəfli münasibətlərimizdəki 400 milyon dollar olmuşdu. But I think there's more space to grow, more room to improve. Amma düşünürəm ki, bizim daha çox sahələrdə bu inkişaf edə bilərik. Azerbaijan has a dynamic economy and an economy that is diversifying. Azerbaijanın dinamik iqtisadiyyatı var, hansı ki çox şaxəlidir. Romania has also a diversified economy with a strong industrial base. Rumıniyanın özü də yəni çox şaxəli iqtisadiyyata malikdir, onun gücü potensialı da vardır. And I think we need to do more to put our business people more in contact, to make them know better the opportunities that exist in Romania or in Azerbaijan.
biz bu işgüzar, hər iki tərəfin işgüzar insanlarını bir araya toplamağa çalışmalıyıq və onlar aşkar etməliyik ki, hansı sahələrdə əməkdaşlıq yaratmalılar. And this is also one of my goals of the visit here, to see the potential, to see firsthand the potential of the district of Tovuz, and to identify together with you opportunities for further cooperation. Bir daha qeyd edirəm ki, bura gəlməyimin məqsədlərindən biri də Tovuzun bu potensialını aşkar etmək və müəyyənləşdirmək ki, biz hansı sahəyə daha yaxın qoşula bilərik. Talking about cooperation, energy and transportation are important components of our bilateral relationship. Bu iki tərəfli münasibətlərimizdə, həmçinin enerji və nəqliyyat sahəsindəki münasibətlərimizi də vurğulamalıyam. We fully recognize the strategic importance of Azerbaijan in securing Europe's energy needs. Biz həmçinin Azərbaycanın Avropa energetikasının təhlükəsizliyinə verdiyi strateji tövbəni də qeyd etməliyik. And we have welcomed the recent inauguration of the Southern Gas Corridor. Biz və bu yaxınlarda açılışı olan Cənub Qaz Dəhlizinin layihəsinin də açılışını müsbət qarşılayırıq. A section of which passes through Tovuz rayonu. Yəni, hansı ki o Tovuz rayonundan keçir bu borular. And we're hoping that some volumes of Caspian gas would reach Central Europe through Romania. Biz ümid edirik ki, bu qaz həcmi Rumıniya vasitəsilə bir çox Avropa mərkəzi ölkələrinə çatacaq. Transportation is also very important, and Azerbaijan sits at the crossroads between east and west, between north and south. Nəqliyyat sahəsi də üstünlük təşkil edir, hansı ki Azərbaycan həm şimal cənub şərq qərb kəsişməsində yerləşir. For my country, which sits at the other on the other side of the Black Sea, the east-west corridor is the most important. Necə ki mənim ölkəm Qara Dəniz sahilində o tərəf, yəni o tərəfində yerləşdiyi üçün bizim ölkə üçün şərq qərb dəhlizi önəm daşıyır. And we are working together with our partners in Azerbaijan to develop this Black Sea Caspian Sea transportation corridor, which in fact is an extension of the East-West corridor across the Black Sea. Buna görə də biz Azərbaycanın tərəfdaşlarımızla əsasən Qara Dəniz və Xəzər Dənizi dəhlizi üzərindəki bir layihələrdə cəmləşmişik. Hansı ki bu vasitəsilə bu marşrutla biz Avropaya keçə bilərik. I would also would like to say a few words about another important area of our cooperation, education. Mən həmçinin digər bir sahə olan təhsil sahəsindəki münasibətlərə də toxunmaq istərdim. We have had last year the first edition of the Azerbaijan-Rumania Inter-University Forum in Baku. Keçən il Bakıda Rumıniya-Azərbaycan Üniversitetlər Arası Forumu keçirilmişdi ilk dəfə olaraq. More than 10 universities from Romania and more than 20 universities from Azerbaijan worked together and discussed ways to improve their exchanges. Rumıniyada təxminən 10 universitet, Azərbaycandan isə təxminən 20 universitet bu sahədə birgə mübadilələrdə iştirak etməyə qoşulmuşlar. As a result of this, the contacts between our universities are expanding very rapidly. Yəni, nəticə itibarilə Rumıniyada universitetlərində geniş, yəni bu münasibətlər genişlənməkdədir. Just to give you one example, the State Agriculture University in Ganja has already exchanges with 3 universities in Romania. Yəni, misal üçün onu qeyd edim, Gəncədə Dövlət Təsərrüfatı Universiteti artıq Rumıniyanın 3 universiteti ilə əməkdaşlıq qurmuşdu. With a focus, of course, on agricultural study. Yəni, əsas nöqtəyi nəzər kənd təsərrüfatı sahəsinə yönəlmişdir. We have also bilateral intergovernmental agreement that provides for scholarships for Azerbaijani students. Bizim həmçinin iki tərəfli hökumətlər arası layihələrimiz də var, mübadilələrimiz də var, hansı ki burada tələbələr iştirak edir.
And we are now working to have a second edition of the Inter-University Forum in Romania. Ve biz Rumıniya-Azərbaycan Universitetləri Arası Forumunun ikinci buraxılışını etməyə hazırlaşır. I would also like to mention something that should be stressed maybe more often. Mən bir şeyi də qeyd edeyim, hansı ki ona mühüm olardı toxunmaq mövzuya. And a thing that I have seen and learned since I have been posted here in Azerbaijan. Yani Azerbaycan'da təyin olduğum vaxt müddətdən bəri həmin hansı ki ondan sonra gördüyüm bir şey, yani onu sizə çatdırmalıyam. And I have been impressed by the values of tolerance and of the values of the multicultural society that Azerbaijan is building. Azerbaijan'ın kurmuş olduğu toleranslık değerleri ve multikultural değerlere de dokunmak istiyorum. Yani bu çok güzel kurulmuştur sizin ülkede. This importance, these priorities for tolerance and for diversity is something that Romania and Azerbaijan have in common. Tolerantlık meselesinde, yani bu mevzuda Azerbaycan gibi Rumunya'da aynı nezerinde, yani aynı fikirdediler bu mevzuda. And it's something that we need to cherish and to strengthen in our societies in the current times. Hal-hazırda bunları daha da çiçeklenmeye doğru aparmaya hazırım. Well, and in concluding, I'm looking forward to your suggestions, to your ideas of what would be potential areas of cooperation between Tovuz and Romania. Mən indi sizin fikirlərinizi, yəni təklif ideyalarınızı gözləyirəm, yəni bildirəsiniz hansı potensialı var Tovuzda ki, hansı ki Romania üçün əməkdaşlığa yararlı olur. I will discuss also further today with the executive committee, but also during the meetings that I will have to see ideas that could be developed into concrete projects. Benim gece bugün görüşüm olacak İçin Hakimiyyatı'nın başçısıyla, yani oraya gitmeden evvel hasta bir fikir yaranarsa o hafta videolarınızı almak istiyorum. Mrs. Pashaeva was mentioning about an idea of cooperation between cities. General Hanım Pashaeva indi qeyd elədi şəhərlər arası fikri qeyd elədi. And I will not disclose very much at this moment because I would first need to discuss with the local authorities. Mən yani bu haqda yerli hökumətimizlə ilk olaraq danışmaq istəyərdim. But I would just say that I have in mind city town in Romania that has very much in common with Tovuz. Ama ben onu getirmek istiyordum. Romanya'da şehirlerin Tovuz'dan birçok ümumi ortaklıkları var. And particularly long tradition, the beautiful tradition in agriculture and wine making. Hansı ki esasen bu kent tasarrufatına aitti, şarapçılıkına aitti. So I would, I'm very confident that today, during the meetings and visits that I will have the chance to discover more about agriculture, tourist and economic potential of the district of Tovuz. Mən əminəm ki, bugünkü görüşlərimdə mən artıq kənd təsərrüfatı sahəsində, turistik sahəsində və iqtisadiyyat sahəsindəki potensialları araşdırıb tapa biləcəyəm. I'm very impressed by what I have seen so far. This is the beginning of the harvest season. Bu da gələndən bəri çox təsirlənmişəm. Artıq biçim vaxtının əvvəlidir. And I could already see going into Tovuz, two of the products that are famous throughout Azerbaijan. Tovuz'a gelirken buranın iki məhsulunun Azerbaycan'da çok geniş meşhur olduğunu artık bildim. Tovuz üzüm ve Tovuz kartofu. Tovuz üzümü ve Tovuz kartofunun artık yani Azerbaycan'da tanınmasını bilirim. So, thank you very much. I'm very proud and also very honored for meeting you today. Bugün
ki görüşsün, çox fəxr edirəm, şərəf duyuram. And I look forward to the start of a beautiful cooperation between Romania and Tovuz. Romania və Tovuz arasındakı gözlənilən gələcək bu gözəl əməkdaşlığın təvəssüfliklə başlamasını gözləyirəm. Çox sağ olun. Səfirə çox təşəkkür edirik. Əslində Tovuz öz qədim tarixi ilə Tovuz dünyanın ən qədim yaşayış məskənlərindən biri olan Göytəpə yaşayış məskəninin tapıldığı bir bölgədir. Və burada fransızlar, almanlar, Yaponiyadan araşdırmaçılar, tədqiqatçılar çalışdılar və bütün materialların analizini də götürüldü və Tokyo'da, Yaponiya'da, London'da, Britanya'da təqdimatları da oldu Göytəpə yaşayış məskəninin ki, bunun dünya tarixinin ən qədim şəhərlərindən biri olduğu, yaşayış məskənlərindən biri olduğu üzə çıxdı. İndi orayla bağlı dövlətimizin bir sıra çox önəmli adımları olacaq ki, o bir muzey kimi, açıq muzey kimi inşallah ki, yeni şəkildə insanlara belə deyək, göstərilə biləcək. Eyni zamanda Tovuz bir sıra məhsulların xam malının məskənidir. Sement, özəlliklə rəngli sement ən çox xam mal olan bölgə Tovuzdur. Biz inşallah ki, bir yaxşı, böyük bir sərmayədar çıxacaq və Tovuzda o sementin istehsalı sahəsində də işlər daha da artacaq. Tovuz özünün suları ilə də məşhurdur. İnşallah biz, cənab səfiri, bizim dağ ətəyi bölgələrimiz deyirik. Təbiət zənginliyi geniş olan o bölgələrimizə göstərəcəyik. Bundan başqa bizdə çox böyük harbitlər dediyimiz qış dövründə belə Azərbaycandan kənara pomidor, xiyar, tərəvəz məhsulları istehsal edən çox önəmli bölgələrimizdən biridir və bizim bəzi ölkələrdə pomidorumuz da çox məşhurdurlar. Eyni zamanda alma və s. kimi məhsullar, heyvandarlıq Tovuzda, arıçılıq, yəni kənd təsərrüfatı və heyvandarlıqla çox zəngin bir bölgəmizdə inşallah ki, cənab səfir daha da geniş bu barədə məlumatları daha da əldə edə biləcək. Biz, bizim insanlarımızdan burada kimi maraqlandıran, bəlkə fikir var, düşüncəsi var, söyləmək istəyir, belə bir var mı? Var. Çingiz müəllim, mən təqdim edin, sizin deyəsəm bir fikriniz var. Çingiz müəllim Tovuzun özünün də, yəni bizim bütün mətbuat qurumlarından insanlar, dostlarımız buradadır, amma Tovuzun özünün qəzeti də çıxır. Yəni, bölgədə və onun rəhbərliyində də təmsilçiliyindədir. Bəlkə inşallah onun da bir fikirləri, düşüncələri var. Çünki uzun illər rayonda bütün sahələri mətbuat, media nümayəndələri olaraq çox yaxşı bilirlər. Buyurun, Çingiz müəllim. Çox sağ olun, Yəni xanım, mənə söz verin. Çox hörmətli səhvdir, çox hörmətli Yəni xanım. Hörmətli təbii seçilərçilər. Mənim həmişə dediyim bir söz var, biz 21-ci əsrdə yaşayırız. 21-ci əsrdə həmişə deyirlər, dünyaya insan gəlir, bu dəfələr təkrar olur. Demirlər ki, bu insan Azərbaycanda doğulur, demirlər Amerikada doğulur. Amma bu insan dünyaya gəlir. Yəni dünyanın hər bir yeri, hər bir doğulan insanın dəfələr. Bu belə də olmalı. Çox maraqlı rəqamlara toxundunuz, əvvəqə lazımdır. Ləqəsiz yaşamaq, inkişaf etmək deyilik. Sadəcə olaraq, Rumuniyanın üç adı Ungariya. Yox, Macaristan. Macaristan bu. Bunlarla da əlaqələr var. Yəni, bu ərazilərdə ilk dövlətçilik ənənələrində malik dövlətlərdən biridir. Qalan bu isə dövlətlərin tarixləri elə də uzundur, 1200-1500 il. Amma böyük dövlətçilik ənənələri sahib olan Türkün və onun dostlarının tarixi çox gəlir. Bizi
vəzifəmiz bu əlaqələrin, yəni gəlib-getmə əlaqələri, iqtisadi əlaqələri, ticari əlaqələri, mədəni əlaqələri bərpasını yüksək səviyyədə aparmaqdır. Biz bunu necə aparırıq? İstər tələbə mübadiləsi olsun, istər ticari mübadilələr olsun, istər turizm inkişafı olsun. Yəni biz təzə müstəqilliyi bərpa eləmiş ölkəyində bizim qardaş ölkələrin köməyinə ciddi şəkildə ehtiyacımız var, dəstəyinə ehtiyacımız var. Ona görə də mən çox şadam ki, bizə dost bir dövlətdir. Azərbaycanın dünyada ikinci müstəqil bir dövlət kimi tanıyan bir dövlətin səfiri bizim rayonumuzun qonağıdır. Biz buna sevinməliyik. Yəni o boyda büyük dövlətlər sırasında bizi ilk tanıyan deməklə bizim də qardaşımız. Bu qardaşlığımız, bu dostluğumuz var olsun. Yaşasın Rumuniya, yaşasın Azərbaycan, yaşasın Türkiyə. Siz də deyir gözəkinizə Rumuniya-Azərbaycan münasibətlərindən daha çox yazın. Biraz öncə tarixə dediniz. Çünki Rumuniya-Azərbaycan münasibəti Ağqoyunlu dövründə Uzun Həsənin dövrünə qədər gedir çıxır bizim tariximizdə. Yəni qədim var. Qədimindən bu yana bu münasibətlərin gənc nəsillərimizə ötürülməsində mətbuat mediamızın rolu var. İnanırıq ki, sizin rəhbərliyinizlə qəzetimiz buna bundan sonra daha da geniş yer verəcək. Çox təşəkkür edirik sizə. Bizim gənclər evimiz, onlarla biz gedib görüşəcəyik. Görüşəcəyik bir ayının gəncləri evi. Orada onların təklifləri də yəqin olacaq, fikirləri də, düşüncələri də. Amma bir şeylər söyləmək istəyərdiniz müraqəmizə. Buyurun. Təklif, cənab Səfir istəyir, təklif eşitsin. Rahat bəy Strasburgdaydılar. Azərbaycanın bir gənclər, bir neçə gənclər mərkəzinin rəhbərləri Strasburgda çox önəmli bir təcrübədən keçdilər. İnşallah bu təcrübələr də bölgədə gənclərin üçün yararlı olacaq. Nə qədər salamlayıram sizi, cənab səfir. Toğuz gənclərimiz üçün, Toğuz əhalimiz üçün çox xoşdur. Mən bizim Azərbaycan dövlətinin gənclərə olan diqqətinin nəticəsidir ki, bugün Azərbaycanın bölgələrində olduğu kimi Toğuzumuzda da çox istedadlı, bacarıqlı, istər idman sahəsində, istər elm sahəsində, istər gənclər sahəsində gənclərimiz var. Və mən istərdim ki, bizim gənclərimizin də belə sırf əlaqələri, münasibətləri daha geniş olsun. Məsələn, bizim bir çox Avropa dövlətlərindən tez-tez dəvət alırlar, bizim idman festivalları keçiririk qarşılıqlı bir yerdə. Bunun nümunəsi olan Sabah, İmişli rayonunda bizim Toğuz Gənclər Evində dəstəyi ilə, təşkilatı dəstəyi ilə Dostluq Kuboku adında güləş festivalı keçirilir. Mən istəyirəm, belə festivalların birində Rumuniyada keçirək və bizim Toğuzumuzda keçirək və həm sizin komanda, həm bizim komandalar iştirak edəsinlər. Çünki bizim Gənclər Evində özü də şahid olacaqsınız ki, İdmanla məşğul olan çoxlu gənclərimiz var, hansı ki potensiallı gənclərimiz var. Eyni zamanda siz üzümçülüyə sahəsində vurguladınız və bu sahədə də bizim regionun böyük əhəmiyyəti var və bu sahədə çalışan gənclərimiz var. Və bir çox sahələrdə gənclərimizdə görüş zamanı mən təkliflərimizi istəyirəm. Bu çox önəmli bir, yaxşı bir təklif edir. Rumuniya və Azərbaycanın Toğuzun gənclər evi ilə bəlkə bir tədbirin təşkili, bəlkə dostluq bir tədbirini, yarışın tədbiri. Biz deyir onu Toğuzda təşkil edə bilərik. Rumuniyadan dostları dəvət edə bilərik, cənab səfirin iştirakı ilə. Onlar burada bir bərabər bir tədbirlər keçirlər. Sonra biz Rumuniyaya onlar gedərik və bu da bir gənclər təşkilatları arasında öz müsbət təsirini bilər. Zaman da turizm sahəsində də turizmlə bağlı böyük potensialımız var bu sahədə. Və incəsənət sahəsində də mən düşünmüşdüm bir layihə üzərindəyəm ki, Toğuzlar Aşıq Festivalı keçirək. Bundan da bağlı istər sizdə dəvət edək, həmin festival ərazisində Rumuniyanın nümayəndə iştirak edək. Çox sağ olun. Biz tədbirə gedəcəyik. Yanından öncə bizim çox dəyərli bir şairimiz buradadır. O ağsaqqaldır. Onun da bir neçə kəlmə sözü var. Onu da dinləyək. Sonra kimisə deyir ki, sonra söz sual var. Bizim jurnalistlərimiz.
jurnalistlərin sualları olacaq, bilirəm, amma onlar gözləyir ki, təhlükəsin. Cənab səfir o sualları özləri versinlər. Onda biz insanları biraz seçəcəyik. Ona söz verdiyinizə görə minnətdə olmaq istəyirəm. Mən Toruz mahalının aqsaqqalları alınmışım. Bütün dev obamız alınmışım. Hörmətli qonaqlara deyirəm ki, Azərbaycanın bu gözəl dildə köşəsi təmkin olun, olsa xoş gəlmişsiniz. Və Toruz, eləcə də Azərbaycanın şehir sənət ocağına gəlmişsiniz. Burada ki, iki kəlmə şehir deməsə, mümkün deyil, mümkün deyil. Qəndə xanım, bunu buna qabaq. Çap elətdirdiniz, ya qismət çeyirində kitabında, 600 səbə kitabda Azərbaycanın kəlisəsi var. Azərbaycan şehir çoxdur, büdcədə durmaz deyəcək, büdcədə. Üslümü əks edən aynamda Xəzər, təbiyyət yaxama mibari düzəl, süfrəyə üslümü hər nirməz bəzər, bağlı, bərikətli Azərbaycan. Nizami divhalı, Babək xəyallı, Nəsibi Qubadlı Vasif Kamallı, Çoroğlu Nərəli Qurgun Amallı, Mehdi Cəsarətli Azərbaycan. Duqarlı başım da Aqsaşlı Qafqaz, Əyməz qorun yüküm ilə araz, Göy göy qodağım, indi qulağımız, Minçili Çöpətli Azərbaycan. Mən 1968-ci ilə yazdığım Toruza gəlsin şeyini okumaq. Mən bu şeyi yazanda bəlkə də sizin çox uzun yadayım. Dünyanı həvəslə qolanan səyyan, dost tanış olmağa Toruza gəlsin. Baxıb bu yerlərin cah cəlalına, xəyala dalmağa Toruza gəlsin. Bir üzü yaylaqdır, bir üzü aran, hər kiçik parçada hikmət axtaran, şehir çəmənlərində süb alat oran, kəhkəşan salmağa Toruza gəlsin. Qoyunlu quzulu kül qırağından, çiçəkli bəhrəli bahça bağından, yastıq əbələrin laf ayağından dağa ucalmağa Toruza gəlsin. Zəyən dərəsində görsün nələr var. Adliyə düşür atlı bulaşlar, güvəyli görsək kütəylərdə qar. Seyirkar olar Toruza gəlsin. Seyirli aləmdir əsirin yolu, kəmər qayaları sivrilə dolu, gökəli bulaqda kəsilsin doğru torunu, şirin kef damağa Toruza gəlsin. Axınca çay boyu gəlsin bir azda, Nəğmələr eşitsin hər xoş avazda, Hüseynin, Xəyyatın çaldığı sazda, min hava çalmağa Toruza gəlsin. İsa, çox bilinin adı buradadır, onlar ölkəsinin odu buradadır, bütün gözəlliyin adı buradadır. Düğmə çalmağa Toruza gəlsin. Xoş gəlin. Allah qanaq sizin o söylədiyiniz yerlərini görüb, inşallah gedəcək. Toruz çox aşıqların mərkəzidir, bizim folklorumuzun mərkəz bölgələrindən biridir. Folklor şairlərin yurdudur, aşıqların yurdudur. Biraz öncə gənclər evimizin, mərkəzimizin rəhbəri dedi ki, gənclər təşkilatları arasında, məsələn Toruzla Rumıniya bölgələri arasındakı gənclər təşkilatları arasında dəvət edək, ortaq tədbirlər, məsələn, burada keçsin, Rumıniyanın o bölgələrində bu tədbirləri bərabər şəkildə keçirə bilək. Əslində, folklor da çox önəmlidir ki, biz buraya müxtəlif belə böyük tədbirlər olur. Bu tədbirlər çərçivəsində Rumıniyada folklor qruplarının, buradan Toruzun dediyi aşıqlar yurdudur, buranın da gözəl musiqisi, folkloru var. Buradan da hansısa o tədbirlər çərçivəsində Rumıniyanın bölgələrinə getməsi bu mədəni əməkdaşlığın da inkişafına öz təsirini verər ki, iqtisadi münasibətlər çox önəmlidir, amma bunun yanında gənclərin mübadiləsi, gənclər arasında əməkdaşlıq, mədəniyyət xadimlər arasında, bölgələrimiz arasında əməkdaşlıq da çox önəmlidir ki, inşallah ki, bu istiqamətlərdə rayon icra hakimiyyətimiz, səfirliyin, cənab səfirimiz, biz hamımız birlikdə daha çox dərkə öz
qatqımızı verə bilərik. Mən hamınıza çox təşəkkür edirəm. Cənab səhvimizin proqramı davam edəcək, sual olan yoxdur. Amma inanıram ki, bu məsələlər Azərbaycan-Ruminiya münasibətləri, dost Ruminiya ilə bağlı mövzuların gənclərə aşılanmasında siz də çox fəal iştirak edəcəksiniz. Çox təşəkkür edirəm, cənab səhvimizin proqramı.